müəssisədə qalırlar. Onlar müəyyən şərait yaradılıb olaraq, onların yeyimlə, yeməklə və sairələrlə tam əhatə olunublar. Bu demək deyil ki, internat məktəblərində oxuyan uşaqların heç biri küçələrdə səfil həyatlar keçirmirlər. Bu heç də elə deyil. Bəzən görürsən, məktəb müəssisə rəhbərlərinin günahı üzündən, nəzarətin zəif qurması üzündən uşaqların səfil həyata qədəm qoymalarından biz şahid oluruq. İnternatda oxuyur, əvvəl şey bırakırlar, məsələn, qutaran kimi. Gedirsən, əvvəl ki, adıqa, məsələn, evin yoxdur, qalsın küçədə. Kim ara istəyir gedirdən, yəni kimin yeri var gedir, kimin yeri yoxdur. Yəni hara gedirsən gedir. Nə qədər ki, Azərbaycanda belə uşaqlar, xüsusi qayğıya ehtiyacı olan uşaqlar kateqoriyasına daxil edilməyib, nə qədər ki, onları dəstəkləmək və reabilitasiyanı təmin etmək üçün mexanizm yoxdur, nə qədər ki, belə uşaqları istismar edənlər cəzalandırılmır və küçə uşaqları müdafiə olunmur, onda bu problem olaraq qalmaqda davam edəcək. Yetimə valideyn maaşından məhrum olan uşaqların sosial müdafiəsi haqqında Azərbaycan hökumətinin qanunu 1999-cu ildə qəbul edildi. Bu qanunun deməli 8-ci, 9-cu, 10-cu maddələrinə görə yetim və valideyn nümayəndəsindən məhrum olan uşaqların torpaq sahəsi ayrılmasıdır. Onların deməli müəyyən ev sahələri ayrılması, onların tikinti ilə məşğul olması, ondan sonra onlara müavinətlərin verilməsi müəyyən icra strukturlarına tapşırılıb. Çox təəssüf ki, indi bu tikinti məsələləri xüsusi sektorlara daha çox şamil edildiyindən icralar artıq tikintilərə aparmadıqlarına görə o qanunda nəzərdə tutulan yataq evlərinin uşaqlara ayrılmasına müəyyən problemlər yaranmış. Amma bütün bunlara baxmayaraq Təhsil Nazirliyinin müəyyən dövlət qurumları qarşısında qaldırdığı məsələyə uyğun olaraq yetim və valideyn himayəsindən məhrum olan uşaqlar üçün onların sosial müdafiəsini təminləmək üçün uşaq ailə tipli yataqxanaların tikilməsi üçün artıq layihələr hazırlanıb və mənə gəlir ki, bu sahədə müəyyən addımlar atılacaq və uşaqların bu problemin həllini tapacaq. Qanun hazırlamaqla həmin qanunu icra etmək arasında fərq var. Qanun hazırlamaq məsələnin bir tərəfidir. İkinci mühüm tərəfi isə həmin qanunları icra etməkdir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi belə məsələlərin aşkarlanmasında və bunlarla məşğul olmasında mühüm rol oynayır. Bu nazirlik vasitəsilə ünvanlı sosial yardımların əhatəliyini və miqdarını artırmaqla biz təhlükə qarşısında olan yoxsul ailələrə yardım edə bilərik. Çünki buradan görünür ki, uşaqlar küçəyə yalnız oynamaq üçün getmir. Onlar həm özləri, həm də ailələrinə pul qazanmaq üçün gedirlər. Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsi bu sahədə monitoring rolu oynamalıdır. Onlar bu istiqamətdə çox fəal işlər aparır. Monitoring rolunun mahiyyəti məhz bu cür məsələlərin və uşaqlara göstərilən dəstək və qayğı mexanizmlərinin olub-olmadığını yoxlamaqdır. Nə qədər pul qazanırsınız? Bəs bu oğlan kimdir? Qardaşımdır. Qardaş, sənin qardaşındır bu. Sən nə edirsən, sən də bilərsən. Maşında yürsün. 3 Məhəmməd, 2 Məhəmməd qazana. Gedib bir dənə qoğal alalım, elə bir çayla içirəm. Ancaq qoğal mı? Hə, ancaq qoğal. İmkanı olmayanda da yatıram burada. Yəni ki, iş-sad yoxdur, yatıram azadına qalır. Neçə dəfə yemək yiyirsən gün ərzində? Elə vaxt olur bir dəfə. Elə vaxt olur, heç vaxt. Heç yürürsən? Bəs o yemək üçün vaxtlarını yürürsən? Yalnız su içirik, başqa heç. Su? Pastayanda çayımı zadım, qoyuram, orada şiniyat alam, ancaq yeməyim oyuram. Sən sevdiyin yemək hansını bəs? Mən sevdiyim yemək kərəm dolmasıdır. Kərəm dolmasıdır, siz yiyə bilirsən, kərəm dolmasıdır. Yox, heç mən sunu yemək yiyirəm ki, kərəm dolmasıdır. Az qaldığın günlər olub, Petr? Hər gün, çox vaxtım. Həyatım ilə 80% az günlərlə keçir. Bu uşaqlar cəmiyyətin küçəyə səpdiyi toxumlardır. Bu toxumlar bir gün cücərəcək, amma necə meyvə verəcək? Hər hansı bir bitkini əkəndə, becərəndə, belə deyək, müəyyən səbəb üzündən o əyri bitməyə başlayırsa, biz ona qulluq eləməyəndə o elə də davam edir. Yəni, bu düzdür, sadə müqayisə olacaq, amma küçə uşaqları problemin bəlkə də elə kökü oradan gəlir ki, biz onlara diqqət göstərmirik, qayğı göstərmirik, hər bir belə deyək, lazım olan
diqqətdən kənarda saxlayırıq və bu doğrudan da bugün göstərmədiyimiz qayğı bir neçə ildən sonra cəmiyyət üçün təhlükəyə çevriləcək. Bu uşaqlara təhlükə mənbəyi kimi yox, qurbanlar kimi baxmaq lazımdır. Azərbaycan da daxil olmaqla dünyanın hər yerində küçə uşaqları bir qayda olaraq zorakılıq, o cümlədən fiziki zorakılıq, cinsi istismar, narkotik maddələrdən istifadənin müxtəlif yolları qarşısında qurbana çevrilirlər. Bizə soruşan olun ki, abala kimsən, nəçisən? Axşam. Gəlib məsəl üçün deyirlər ki, niyə damda yatmışsan, dəli bir döyüblər eləyiblər, deyiblər yerim yoxdur. Demişəm ki, yerim yoxdur, neynə, istəyirsən öldür, istəyirsən neynə. Axırda özüm qaçmışam o əlinə, gedib başqa yerdə yatmışam. Mən deməzdim ki, bütün cəmiyyət bu uşaqlara qarşı pis münasibət göstərir. Sadəcə insanlarda bu uşaqların dilənməsinə və oğurluq edə biləcəklərinə qarşı ehtiyatlı davranma və bəzilərinin də acıma hissləri var. Bizim tədqiqatın özündə var idi ki, məsələn, onların arasında dilənçiliklə məşğul olanlar, oğurluqla məşğul olanlar var və bunlar bu nəsil yetişir. Bunun sonu nə ola bilər? Cəmiyyət üçün təhlükə ola bilər. Əlbəttə ki, onların qayğısına qalan, onları müdafiə edən sistem olmadıqda, belə uşaqlar qeyd etdiyimiz kimi gələcəkdə cəmiyyət üçün təhlükə mənbəyinə çevrilə bilər. Amma o ki, qaldı cəmiyyətə münasibətdə küçə uşaqlarının. Onlarda fərqlidir münasibət, belə deyək. Bəzilərində var nifrət hissi, kin hissi, aqressiya, belə deyək. Qorxu hissi, həyəcan. Bəzilərində müsbət, amma müsbət hisslər çox azdır. Bir atanın övladına verəcəyi ən böyük sərvət dürüstlükdür. Valideynlərinin üzünü belə görməyən, adlarını da sənəddən öyrənən bu uşaqlara dürüstlük sərvətini kim verəcək? Çox bir şeylə əl atmışam, çox pis şeylə eləmişəm, yaşamaq üçün eləyirdim. İnsanların sizin kimi insanlara qarşı münasibəti necədir? Çox pisdir, çox. Nədir? Baxma, internetdən çıxıb, internet aləmindən çıxıb, oğru ola bilər, vaxt edilənçə ola bilər, şəxsən biz amma elə insanlar deyil. Bizə qarşı heç bir insan yəni, yaxşı rəftar eləmirik də. Biz onsuz ki, anadan atadan, yəni ki, məhrum olmuşuq da. Yəni, həyatda da bizim ki, bura kimi çəkdik. Qapım döyüb, səhər tezdən açıram qapını. Burada yatırsan, burada da adam yatar, burada heyvan yatar. Yəni, bu ədyal qatdalıyanda. Demişəm, ağırmadım, mənim yerim yoxdur, mən hara getməliyəm. Bəziləri var ki, məsələn, imkanlıdır, tutmaq istəmir də əldə. Demir ki, Allah talı bunu da belə eləyərdən, deyir, bin nəfər yetimi qarını doyuzdurmaq, yüz dəfə həssə gev gəlməkdən, deyir, üstün tutulub. Sevirsiniz insanları, yoxsa? Sevməyini sevir insanlar, bax, yəni ki, amma bizim həyatımıza baxanda şəxsən çətin gəlir bizə insanlara sevmək. Baxırsan, küçələrdə qalıb, imkanı məsələsin var, kömək eləmir. Xəstələnib elində necəsən özün müalicə edirsən? Heç. İndi bax, sənə soyuqdur, əynin nazidir sənə soyuqdur, yoxsa necə? Hə, elədir. Ömrümdə xəstəxanada olmamışam. Bir dənə bu cəhətimdən xoşum gəlir. Böyle eləyəm, zədim ağlayın. Gedirəm, burada Məştəqədə həkim var, deyirəm ki, məhz internet uşağıyam da. Deyib ki, internet uşağı sən çıxmışsan, deyirsə, daha qəbul eləmir, çıxan uşaqları daha qəbul eləmir. Gedirəm, İnternetdən həkimlərdən birinə yalvarıram ki, bəs xəstələnmişəm də, mən apar, renginə saldır. Eləsi var, kömək eləyir, apar, saldır eləyir. Ciyarın xəstədir sənə, yəni? Getdim vətənə qarşı borcumu verdim. Qıbrısdan mən orada özümə çox asan bildim oranı, özümə. Çünki mən çətin günləri çox görmüşüm. Bilirdim ki, yatmağa yerim var, içməyim var, yeməyim var. Hətta mənim ki, paxat eləməkdir, mənim üçün heç nəyidir. Çünki mən o şeyləri çoxdan verirdim, internet məktəbində bizi öyrətmişdir. Nəsə bir şey olanda, məsələn, el arasında belə loru dildənəndir, deyirlər ki, zəmanə pisliyinə nədəndir, nədəndir, hamısı zəmanədir. Amma zəmanədən deyil, zəmanə həmin zəmanədir. Buluz, günəş, ay, eyni vaxtda çıxır, eyni vaxtda batır. Amma insanlar dəyişdirirlər, zəmanədən asılıdır. Oxurdum bir zaman internetdə mən, şeirimi söyləyim, qulaq as kimən, səhərdir, dururuq, biz dərsə gedək, boş dərsləri biz alt üst edək, pəncərə sınıqdır, heyvaya gedək, gələndə müəllimə əbəs biz nə deyək, gələndə deyək ki, uşaq qasıldı, başımıza gəlməyən oyun açıbdı, hasarın dalından çıxıb gedərdik, öz-özümüzə biz belə deyərdik, acından ölürəm, ey dost yaman, çıxarıq internatdan biz bir zaman, çıxanda özünüm xanadan nəzir paylarıq, öz-özümüzü biz alqışlarıq, ac olan vaxtımızın heysini çıxarıq. Burada tut ağacı var idi, gördüm, darıxdım, evimizdə də tut ağacı var, qara tutdu. Darıxdım, icazəsiz qaçdım rayona,
rayonda qaldım, bir ay qaldım. Məktəbə gələndə zar məntdirsən, internatdan qaçdığıma görə bir ay elə bil ki, cəza kimi otaqda qalasan, bayıra çıxanda çıxasan, yeməyi də otağa gətirəcəklər. Mən də onda darxırdım, bir ay bilmirdim neyim. Onda şifanellər zadı eşəliyirdim, onda ruçka vərək tapdım, darxdığımdan yazdım bu şeyi. Və sən şeydə dedin ki, acdığımızın acığını çıxarıq da. Yəni ki, internatdan çıxandan sonra nəzir paylayaram, yəni hirsimi çıxaram, yəni axır bu çıxdım internatdan, yəni axır nəzir verirəm. Bir vaxt internatdan çıxanda nəzir verəcəyini deyənlər bugün ora qayıtmaq üçün nələrini verməzdi. Amma verməyə heç nələri yox idi. Yəni o günləri xatırlayıb, o günləri bilirsən fikirləşirəm. O günləri gənə mən demirəm, unutmuşam, yox. Elə indiki günüm ondan da pisdir. Onda gənə dövlət, yəni ki, üç dəfə rejimlə yeməyimizi verirdi, qalmağımız da verirdi. Amma indiki günüm ondan da pisdir. İnternatdan çıxmışsan, indi necədir bu həyat? İnternat üçün darıxırsan, yoxsa bu həyat daha yaxşıdır internat? İnternatda deyirdim, çıxım, tez canımı qutarım. 9-cu sinifdə oxuyanda sevinirdim. Yox, şey, indi deyir elə internat yaxşı idi ki, yenə heç olmasa zəif güclü verirdilər, indi yenə. İnternat illəri geridə qalmışdı. Geriyə isə baxmamalıydı, çünki geridə unutmaq istədiyi keçmişi, irəlidə isə qorxudan gələcəyi var idi. Kiçik təpələrdə büdürəmişdilər bəlkə, amma hələ irəlidə aşılacaq böyük dağlar var idi. İndi öz yaşlarıma baxıram. Yəni, düzdür, o şeyi indi bayaqla sizin o sözünüzə gətirirəm ki, onunla səndə nə fərqlənə bilər. Öz yaşlarıma baxıram, məsəl üçün, əskerlikdə gedir, gəlir, bunun valideyni imkanı var, bu evləndirir. Mənim heç nəyim yox. Yalayarkən yamğır göz yaşım. Aydır yalnız sırdaşım Bir yelkə yok koymakka başım Hicranlı tün buldu yoldaşım Bir yelkə yok koymakka başım Mesela o vaxt istəmişsiniz ki kimsə sizi himayəyə götürsün 100% Nə fikirləşirdiniz onu? Mən deyirdim ki, ay Allah, gedərdim Ana, ata deyərdim, bici yanında çeyirəm Yanında da? Ha Evlatlar götürsən üçün ki, mənim əvvəl Uşaqda arz eləmişəm ki, heç olmasa böyüyənə qədər kimsə anamın yerini tuta bir insan olsun. Üzüldürlər ki, hərdən anamın yerini heç kim tuta bilməz, amma həqiqətən belə bir şey var, tuta bilir. Hətta Məhvət Ələmbər belə hədisi var ki, ona son verirlər, uşağı dünyaya qətirən əzizdir, yoxsa ona tərbiyə edən. Əlbəttə qıldır ki, uşağı tərbiyə edən. Bülbül öldü meyli güldən İsraf sustu ince tellerden. Analar bir mələk də deyirlər, amma bəzən bu mələkləri günahkar insana çevirən əməlləridir. Əməllər niyyətlərə görə qiymətləndirilir. Kaş, günahları və niyyətləri də kirlənmiş paltarlar kimi bir ləyənə töküb yumaq olsaydı. Heç baxa bilmirsiniz bir dənə uşaqlara? Yox, baxa bilmirəm. Baxanım yoxdur, heç kesim yoxdur mən. Vəziyyətim ağırdı. Atmıram. Yox, yəni bildim, başa düşdüm ki, yəni. Mən uşaqlarımı o qədər istəyirəm ki, mən uşaqlarımı atmıram. Bir özü məktəb oxusun. Bəndə qırılmış aylarım Səllər coşqun çaylarım Birinci sinifə getirdim, yadıma gəlir. Payız ayıdır, yağış yağdı. Laf əvvəllər çox düşünürdüm. Əlifbada A hərfi bilirsiniz də, birinci dəvə A hərfidə, orada da ana, A belə bir sözlərdir. Örgənmişdim, yazırdım özüm üçün, pəncərə buxarlanır əvvələ. Orada yazırdım ana, ata özüm üçün də belə. O gedən yolların ot bası bindi, o gedən yolların ot bası bindi. O gedib qalmışam həsrətində mən, O gedib qalmışam həsrətində mən. Heç anamın üzünü görməmişəm, bir yaşıma, iki həftə, iki gün qalmış anam ölüb, 16 gün. Mən heç fikrimə gətirəmirəm ki, anam olsaydı mən nə olardım, sevinərdim, sevinərdim. Anamı görmüşsən, hə? Hə, uşaqlıqda görmüşsən. Necəydi o vaxt? O vaxt yaxşı idi, çox dərəxəm. Tək o günlər indi qaydardı, indi olardı o günlər. Amma çətin, hər şey istəyinə olmurdu, yəni. Mənim anam və atam yoxdur, daha doğrusu, bu həyatda yoxdur. Ola bilsin ki, var. Nəsə, məni axtarırlar, amma mənim üçün yoxdur. Çünki mənə əziyyət verirlər. Mən hətta
ata ana sığalı mən özüm özümdə görmüşəm. Özüm özümə ürək dirək verirəm. Özüm özümü sığallayıram. Nə ana məni sığallayır, nə ata məni sığallayır. Bulvarda tək gəzirəm belə pulsuz parası ilə belə baxıram ora bura. Görürəm analar deyir. Bundan ondan baxıram deyirəm. Ay da görürəm mənim anam da olaydı. Hamısından istəyərdim belə deyirəm. Hamısından deyərdim alardım. Onların yeganə doğruları yalnız başına öyrəndikləridir. Yalnızlıq isə yanlışlığın ilk addımlarıdır. Yanlışlar batdıqca ağrı verən, bir ömür boyu sağalmayacaq yaralar açan bir tikandır. Mən bir neçə dəfə özümü zəhərləmək istəmişəm. Dərman udmuşdum. Dərman udmuşdum. Özüm bilə-bilə udmuşdum. Özüm bilə-bilə udmuşdum ki, yəni ki, deyim də sizə, daha nəyə çeyirəm, krisə dərman udmuşdum. Bəs nə oldu sonra? Ondan sonra məni təvcil apardılar. Şeydə, adın sən mənim, bu Simaşqada zəhərləmə şöbəsində, yəni bütün orqanizmamız adına hamısını sistemlə zatman şeylərlə sən hətə yaşamaq istəmirdim. Strokada işləyirdim, özümü oradan atmaq fikrim var idi. Hətta mən atmışdım, oradan bloka düşmüşdüm. Bloka deyəndə balkona düşmüşdüm. Məni oradan götürdü strokanın praravı, məni apardı, bir qolun çartlamışdı, oranı da düzəltdilər. Dedilər ki, sənə olmaz işləmək, sən qorxulu bir insansan. Qalıb həyatda mübarizə aparmaq yaxşıdır, yoxsa bir dəfə elə rahat yolla? Mən şəxsən sevirəm mübarizə aparmaq. Nəyə görə? Çünki biz mübarizə görmüşük, həmişə mübarizə görmüşük. İstəyir ki, mübarizəni biz də aparaq. Özünə qəsd eləmək günahdırsa, özün insan yarada bilmirsən, özünün işi öldürürsən. Elə olur ki, heç bezmirsən də həyatdan yaşamaq istəməmişsən, elə bir şey olur. Xeyr. Yaşamaq üçün. Yaşamaq üçün güc lazımdır. Güc bir çoxumuzun itirdiyi ana qədər dəyərini bilmədiyimiz bir anlayışdır. Hər birimizin gücə ehtiyacı var. Güçsüzlük qaranlıqda yalnız qalmaq kimidir. Ümidi hər şeydən itirirsən. Özün bir sənətə heç nə hesab, bir sənətə yaşadığın müddətdə yancı maraqsız, oturub düşünüb fikirləşsən ki, bizim görəsən aqibətimiz, mənim sabahları nə olacaq? Görəsən, sabahla mən nə iş görəcəm? Ümidin yoxdur, yəni? Ümidim yoxdur. Yəni, hər şeydən qırılmışım. Özümü yox kimi hesab edirəm. Ümid deyiləndə, ümidim xeyr yoxdur. Ümidim nə üçün yoxdur? Ümid olsaydı, mən uşaqlıqdan ümid eləyərdim. Çünki mən uşaqlıqdan o internet məktəbinə qoyublar, yetimxanaya qoyublar. Mən orada ümid eləyərdim ki,